Ukrayna Prezidenti Vladimir Zelenskinin Gürcüstandan səfiri geri çağırması qəbul edilməz və əsassız addımdır. Yeniyavaz.com xəbər verir ki, bu barədə jurnalistlərə Hakim Gürcü Arzusu Demokratik Gürcüstan Partiyasının rəhbəri İrakli Köbaxidzə bildirib. Son günlər Gürcüstanın Ukrayna üçün etdiklərini nəzərə alaraq demək istəyirəm ki, bu qərar qəbul edilməzdir və əsassızdır, deyə o bildirib. Hakim partiyanın rəhbəri həmçinin bildirib ki, Ukrayna hökumətini tənqid etməyə davam etmək fikrində deyil, çünki hazırda ölkə və bütün xalq hərbi əməliyyatlar səbəbindən çox çətin vəziyyətdədir.